şey yaxşı bilirsiniz. Sizin nəsil kökünüz hardan gəlir? Yevlaxda olmuşam, heç nəsilim köküm bilmirəm ki, yerli millət. Hindistandan deyirlər gəlib o vaxt, düzdür o söhbət? Yox, vallahi bilmirəm. Aydın oldu da yəqin ki. Yenə bu sən oralı, mən buralı söhbətləri. Xanımı tanımıram, televiziyamı bilmirəm hanadır, indi baxırdım televiziyaya. Adam deyir ki, Yevlaxda olmuşuq, neçə nəsildir Yevlaxda yaşayır. Xanıma demək istədiyim odur ki, Azərbaycanda bir çox adamlar, deyək ki, böyük nəsillər hərə bir yerdən gəlib, hər kəs Azərbaycanlıdır. Xanıma bir sual vermək istəyirəm. O keçən dəfəki videomuzda böyük fiqur məsələsində yenə də gəlib çıxırıq ki, millət böyük fiqurdan niyə qorxur? Yəni millətin böyük fiqur qorxusu. Bu xanım məsləhətim odur ki, getsin o əlindəki tutduğunu, jurnalistdə də Azad Media var. Azərbaycan ölkədə deyirlər ki, Azad Media var. Getsin o əlindəkini tutsun, İlham Əliyevə sual versin ki, siz hardan gəlmisiniz? Deyilənə görə o vaxt siz atanız Siyandan gəlib. Xanıma məsləhətim odur ki, indi o başqa mövzudur. Ermənistan olmayıb, ümumiyyətlə Ermənistan deyilən bir ölkə yoxdur. Yəni bir çox torpaqlar, sərhədlər qarışıb, dəyişib. O başqa bir mövzudur. Amma Sovetin vaxtından, Sovetdən qabağa da bir 80 il, 100 il qabağa ölkələrin sərhəddi qoyulub, xəritəsi çəkilib. Ermənistan adlı bir dövlət yaradıb, orada da Siyan olub. Xanım geçsin, sualı versin, desin, İlham Əliyev, sizin atanız deyilənə görə o vaxt Siyandan gəlib. Deyə bilərmi bu xanım sualı?